Sulutəpə dairəsində müxtəlif səviyyəli yeni yol qovşağı istifadəyə verilib. Qovşağa daxil olan 3 yol ötürücüsü Prezident İlham Əliyevin tapşırıqlarına əsasən vətəndaşların mənzil başına vaxt itirmədən rahat və təhlükəsiz şəkildə çatmasını təmin etmək istiqamətində icra olunan tədbirlər çərçivəsində inşa edilib. Yeni yol qovşağının açılış mərasimində keçirilib. Birinci körpüdə körpünün uzunluğu 128 metr, eni 9 metr, iki zolaqlı, bir tərəfli yol inşa edilmişdir. İkinci körpünün uzunluğu deməli 70 metr, yəni 9 metr, iki zolaqlı bir tərəfli yol inşa edilmişdir. Üçüncü körpünün uzunluğu 75 metr, yəni 9 metr, iki aşırımlı körpü inşa edilmişdir. Qovşaq 2 yol ötürücüsündən ibarətdir. Yol ötürücüləri Biləcər, Binəqədi, həmçinin Şamaxı və qeyd edilən istiqamətlərdə yerləşən qəsəbələrdən hərəkət edən avtonəqliyyat vasitələrinin dairədə sıxlıq və tıxac yaratmadan paytaxt istiqamətdə rahat və maneəsiz hərəkətini təmin edəcək. Bununla da söz gedən dairədə xüsusən günün pik saatlarında müşahidə olunan tıxac və ləngimələr tam aradan qaldırılmış olacaq. Layihə əsasında dairə ətrafında olan 2350 metr uzunluğa malik yollar təmir edilib. Piyada səkiləri yaradılıb, 600 metrdən çox istinad divarları inşa olunub.